Azərbaycanda məktəblərdə əyani təhsilin başlayacağı tarix açıqlanıb. Bu barədə Təhsil Naziri Emin Əmrullayev keçirdiyi brifinqdə məlumat verib. O bildirib ki, növbəti tədris ilində Azərbaycan təhsili əyani ənənəvi təhsil formasına qayıdır. Sentyabrın 22-sindən ibtidai siniflər, sentyabrın 29-undan 5-11-ci siniflər və orta ixtisas təhsil müəssisələri ənənəvi təhsilə qayıdır. Ali təhsil müəssisələri də sentyabrın 29-undan əyani formada tədrisə başlayacaq. Bu barədə Təhsil Naziri Emin Əmrullayev keçirdiyi brifinqdə məlumat verib. Təhsil Naziri Emin Əmrullayev keçirdiyi brifinqdə bildirib ki, dərslər əyani formada həftədə 5 dəfə, bəzi məktəblərdə 6 dəfə keçiriləcək. Qeyd edək ki, orta və yuxarı siniflərdə tədrisə sentyabrın 29-unda başlanacaq. Beləliklə, Azərbaycan ənənəvi təhsil formasına qayıdır.